Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun hərbi qulluqçusu Gizir Şahin Şəmsəddinoğlu Hüseynov məzuniyyətdə olarkən bədbəxt hadisə nəticəsində həlak olub. Müdafiə Nazirliyinin verdiyi məlumata görə hərbiçimiz qayadan yıxılaraq dünyasını dəyişib. Müdafiə Nazirliyinin rəhbərliyi hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verib. Xocavənddə erməni əsilli şəxs Azərbaycan hərbiçisinə hücum çəkib, bu barədə məlumatı Azərbaycan Müdafiə Nazirliyi yayıb. Nazirliyin verdiyi məlumata görə Xocavənd rayonu ərazisində Azərbaycan ordusunun mövqeylərindən birində döyüş növbəçiliyi aparan hərbi qulluqçumuz dekabrın 3-ü saat 13 radələrində erməni əsilli şəxs tərəfindən hücuma məruz qalıb. Həmin şəxs silahı ələ keçirməyə cəhd göstərib. Hərbi qulluqçumuz havaya atəş açdıqdan sonra özünü müdafiə etmək məqsədilə onu hücum edən təxribatçını zərərsizləşdirib. Hadisə barədə Rusiya Sülh Məramlı Kontingentinin komandanlığına və Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzinə məlumat verilib. Faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin bir digər məlumatı da NATO-nun Bakıda təlim kursu keçməsi ilə bağlıdır. Nazirlikdən verilən məlumata görə, Müdafiə Nazirliyinin NATO ilə 2021-ci il üçün fərdi tərəfdaşlıq üzrə əməkdaşlıq proqramı çərçivəsində Silahlı Qüvvələrin Hərbi Akademiyasında NATO-nun Brunsumda yerləşən Birləşmiş Qüvvələr Komandanlığının mobil təlim qrupu tərəfindən hərbi ictimai əlaqələr mövzusunda təlim kursu keçirilib. Kursda dinləyicilərə NATO-nun media və ictimaiyyətlə birgə fəaliyyəti ilə bağlı müxtəlif sahələrdə briefinglər təqdim olunub. Mövzuya dair fikir mübadiləsi aparılaraq praktiki qrup çalışmaları yerinə yetirilib. Təlimin sonunda dinləyicilərə sertifikatlar təqdim olunub. Tofiq Yaqublu Səbail rayon prokurorluğunda ifadə verib, bu barədə o özü məlumatı yayıb. Yaqublu bildirib ki, prokurorluqdan çıxıb və ekspertizaya gedib. Xatırladaq ki, Tofiq Yaqublu Səbail rayon prokurorluğuna vəkil Nemət Kərimlinin şikayəti əsasində ifadə verməyə çağırılmışdı. Onda xatırladaq ki, Tofiq Yaqublu dekabrın 1-də şəhərin mərkəzində keçirilən Salih Rüstəmliyə azadlıq aksiyasında döyülmüşdü. Tanınıram və bugün gəlmişdim Səbai rayon prokurorunun köməkçisi Hilal Abbasov ifadəmi aldı, yəni bir neçə saat içərdik. Bütün detalları ilə hadisəni danışdım, o əlavə suallar verdi, görək necə olur. Maraqlı hadisədir ki, bu qədər işgəncələr, yəni insan ağlına gəlmək işgəncələr hamısı ona görə gəlmiş ki, Tohubə görə karantin qaydalarını pozub, onun 39-cu bölmədə qeydiyyat jurnalında karantin qaydalarını pozması kimi qeyd edib. Noyabrın 5-dən dekabrın 3-ünə dək Ədliyyə Nazirliyinin proporsiya xidməti tərəfindən azadlıqdan məhrum etməklə bağlı olmayan cəzalara məhkum edilmiş 1307 nəfər amnistiya aktından yararlanıb. Ədliyyə Nazirliyinin proporsiya xidmətinin rəisi Akşin Ziyadov deyib ki, yerli proporsiya qurumlarının qərarı ilə 1158 məhkəməyə verilən 1414 təqdimat əsasında bugünə qədər 149 məhkum haqda amnistiya aktı tətbiq edilib. Onlardan 161 nəfər qadın, 1 nəfər yetkinlik yaşına çatmayan, 84 nəfər 60 yaşına çatmış, 2 nəfər isə vətən müharibəsində iştirak etmiş məhkumlardır. Ziyadov bildirib ki, amnistiya tətbiq olunmuş şəxslərdən 870 nəfər islah işçiləri, 260 nəfər cərimə, 28 nəfər ictimai iş cəzasından azad edilən məhkumlardır. Eyni zamanda azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilən 134 nəfər cəzadan tam azad olunub. Onların biləklərinə taxılan elektron qolbaqlar dərhal çıxarılıb. 15 nəfər məhkumun isə cəza müddəti 1 il azaldılıb.
Azadlıq radiosunu izləyənlər təqib olunacaqlar. Belarusun paytaxtı Minskin Sentral Rayon Məhkəməsi Azadlıq radiosunun bütün sosial şəbəkə hesablarını, eyni zamanda YouTube kanalının informasiya məhsullarını ekstremist material elan edib və həmin hesablara abunə olan internet istifadəçiləri qanun tərəfindən təqib olunacaqlar. Elə Azadlıq radiosunun verdiyi məlumata görə Belarusda 300-ə yaxın internet resursu ekstremist kimi tanınır. Noyabrda Belsat telekanalı və Belapan xəbər agentliyi ekstremist birləşmə kimi tanınıb. Noyabrın 23-də Naşa Niva nəşrinin Telegram kanalı və sosial şəbəkə hesabları ekstremist materiallar siyahısına əlavə edilib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9, gündüz 11-14, Bakıda gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 766 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq, gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz isə 9-14 dərəcə isti olacaq. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.